Herkese salam. Bugün sizlere marçipanla tort bəzəmi videosu təqdim edəcəm. Marçipanı əlimizdə yumşaldırıq. Nişasta səpdiyimiz dəzgahda marçipan oxlovu ilə yayırıq. Üzərinin nişastasını təmizləyirik. Marçipan ütüsü ilə oxlov izlərini itiririk. Marçipanı 2 saat soyuducuda saxladığımız tortun üzərinə örtürük. Əlimizlə altdan üstə olacaq şəkildə sığal çəkirik. Ütü ilə səliqəyə salıraq. Kənarından çıxan artıq marçipanı kəsərək götürürük. Kənarının kəskin olması üçün iki ütüdən istifadə edirik. Paxlava izi salan aparat vasitəsilə kənarlara iz salırıq. Kəsişmə nöqtələrində dəlikləri açırıq. Suda isladdığımız fırçayla dəlikləri isladırıq ki, marçipan yapışqan olsun. Muncuqlar düzürük. Yaşa uyğun rəqəm kəsirik. İsladaraq tortun üzərinə yapışdırırıq. Marçipanı qəlibin üzərinə yerləşdirərək oxlovla üzərindən keçirik. Artıq hissələri bıçaqla kəsirik. Qəlibi tərs çevirib arxaya qatlayaraq marçipanı qəlibdən çıxarırıq. İsladaraq tortun üzərinə yapışdırırıq. Thank you.
Tortun aşağısı için qəlibdən 3 ədəd bəzək çıxararıq. Fırça ile tortun aşağısını isladaraq bəzəkləri yapıştırırıq. Atamın ad günü olduğu için küçük bir şiir de qeyd etmək istedim. Qəlibdən çıxartdığımız bəzəyi şeir üçün çərçivə halına salırıq. Şam üçün ulduz formada iki altlıq kəsirik. İsladaraq tort altlığına yapıştırırıq. Qızılı rəng tozu spirt və ya duru yağla qarışdıraraq açırıq. Rəqəmi və tortun aşağısının bəzəyini qızılı rəngə boyayırıq. Şamları altlığa taxırıq. Hazırdır. Ümid edirəm ki, hazırladığım bu tort xoşunuza gəldi. Kanalıma abunə olmağı, videonu beğenmeyi ve rəy yazmağı unutmayın. Hələlik!